Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız politoloq Rasim Ağayevdir. Biz onunla Azərbaycanın işğal olunmuş torpaqlarında bir neçə gün ərzində baş verən hərbi əməliyyatlardan, həmçinin prosesdən gözlənilən nəticələrdən danışacağıq. Hoş gəlmişsiniz Rasim bəy. Sağ olun. Əvvəlcə soruşaq ki, Azərbaycanın torpaqlarında, işğal olunmuş torpaqlarında baş verən bu hərbi əməliyyatlar qəflət əməliyyatlar nə üçün idi? Bunların səbəbi nə idi? Bunların səbəbi necə aydındır, göz qabağındadır. Ha vaxtsa Azərbaycan öz ərazini gərək qaytaraydı özünə. Bu, bütün beynəlxalq qanunlara zid olan bir hərəkət idi Ermənistan tərəfindən. Ümumiyyətlə, tarixi cəhətdən də, administrativ cəhətdən də, siyasi cəhətdən də, quruluş cəhətdən də bu Azərbaycanın ərazisidir. Sadəcə olaraq ermənilər vaxtı ikən fürsətdən istifadə edib, fürsət də ki, SSR-in başında bir sıra demək olar ki, xalqın və dövlətin düşmənləri oturmuşdur, satqınlar oturmuşdur. Qarbaçov, Yakovlev ermənilərə pul gücünə Amerikaya qulluq edirdilər. Nəticədə də SSR dağılmalı idi. Dağılmalından da bunu istifadə edirdilər ermənilərdən. Ermənilər başladılar bizim ərazi pretensiyalar eləməyə, iradlar tuturlu elədilər. Və ən qəribəsi budur ki, dövlətin başında olan nə partiya, nə hökumət, nə lider yox deyə bilmədi ermənilərə. Yəni, istəmədi. Bunun nəticəsində ermənilər də istifadə edib, aldılar torpaqları. Bunu da indi Azərbaycanda görür nə dərəcədə Azərbaycanın onda mən yaxşı hadisələrin içində idim, qıraqdan baxmırdım, içində idim. Azərbaycanı faktiki olaraq təkləmişdilər. Bilirsiniz, ermənilər, ruslar, amerikanlar, bütün Avropalar, mən onda xarici işləyirdim, xaricdən qaydanda, mən bir yür Moskvalıları qoydum, getdim. Qaydanda tanımırdım onları, çünki dəyişilmişdi insanlar. Və onlar da məni tanımaq istəmirdilər. Bu halda ki, mən 30 il Moskvada işləyən adamım. Bir köynə həmkarları, rahat belə xala xətin qalmasını danışıb eləyirdilər, ancaq əslində isə dönmüşdülər. Hamı belə hesab eləyirdi ki, biz erməniləri əzişdiririk, daimi onları genosidə uğradırıq, onların topraqlarını almışıq və s. Və onların işi qanunidir. Nəticədə Azərbaycan, onda biz müxtəlif yollardan istifadə elədik və bizim o qədər bizim tələblərimiz haqlı idi ki, BMT-nin Təhlükəsiz Şurası bizə etiraz eləmək 4 dənə qətnamə qəbul elədi. Hazırda ki, bizim torpaqlarımız zəbt olunmuş tanınırdı və Ermənistandan tələb olunurdu ki, qoşunları çıxartsınlar və sülhsevər, sülh məramlı qüvvələr gəlsinlər və məsələni sülh yolla istifadə edək. Söhbət bundan gedir. Yəni, bizim faktiki, burada prezident onu düz dedi, dedi ki, yaxı, biz öz topraqlarımıza vuruşuruq. Biz topraqlarımızda, biz ərazimizdən çıxmırıq. Bizim ərazimizdə qonşu dövlətin orduları var, biz ona çıxartmalıyıq. Çünki İpəs var, yatmırlar. Nə BMT-nin sözünə qulaq asırlar, nə Avropanı, nə Moskvanı, necə bunları eləməyirlər. Ancaq sülhlə, qüvvələ və tarixdən də bizə qalmış bir nümunə var, məsləhət var, tarixin məsləhəti belədir ki, qüvvələ, güclə alınan torpaq ancaq güclə qaytarılır. Azərbaycan gecdir, öz iradəsini, öz gücünü göstərməliyidir. Bu da biz də bunu elədik. Bəs nədən ateşkəs müqaviləsi imzalandı 3 gün sonra? 3 gündən sonra ona görə imzalandı ki, artıq bir misal sizə tarixi misal çəkim, başa düşəsiniz. O vaxt ikən, bir vaxt, Azərbaycanın qoşunları 2-ci dünya müharibəsi nəticəsində İranda idilər və orada demokrasi respublika yaranmışdı. Belə danışılmışdı ki, bizim orada respublikamız olacaq, Azərbaycan birləşəcək və s. Elə şey gətirdi ki, Amerikanlar tələb elədilər ki, SSR-i öz qoşunlarını çıxartsın İrandan. Stalin məcbur olub bunu desin.
ki, xəbər göndərir ki, çıxın gəlsin. Azərbaycanlar oradan qovladılar, itki, izatör oldu. Bağırov zəng eləmişdi Stalinə, Mir Cəfər Bağırov. Ondaydı bizim dövlətimiz başında duran adam. Ki, bu nətər oldu, biz axı belə danışmışdı, belə eləmişdi, filan, biz nətər oldu, mən cəmatımızı necə başladım. Stalin də ona xəbər göndərmişdi ki, Bağırova deyin ki, mən Bağırova görə, Azərbaycana görə 3-cü dünya müharibəsi başlamağa hazır deyiləm və eləmərəm. İndi bu dəfə... İndi də eyni vəziyyət yarandı. Azərbaycanın bu dəfə... Nə Azərbaycana görə, nə ermənilər, Ermənistanı o qədər Amerika istəyir ki, olar elə adamlar ki, Amerikanı çox istəyirlər. Və Avropalılar da, Fransalılar. Fransalılar deyilər ki, Fransa erməniləri ikinci vətənidir. Ona baxmayaraq, heç kim istəməz ki, 3-cü dünya müharibəsi başlansın, Fransa məhv olsun, Moskva məhv olsun, Bakı məhv olsun, mən nə bilim, Washington məhv olsun. Nə var, nə yox, ermənilər nə isə istəyirlər dünyada, bu dünyada, bu çaşmış dünyada. Özləri bilmir nə istəyirlər. Söhbət bundan gedir. Ona görə də ki, məli gəlir ki, atəşkəs geçtiz bərpa olunmalıdır. Olmalıdır ki, bu da şərait yaradır, ciddi və inandırıcı danışıqlar aparılsın. Sülh yolundan məsələ həll olunsun. Əksər ekspertlər bu məsələdə, yəni qəfləti hərbi əməliyyatların başlamasına Rusiya faktorunu önə çəkirlər. Sizcə, Rusiya hər hansı bir formada Azərbaycanı müharibəyə sürükləyə bilərmi? Bilirsiniz, indi gəlin, belə mamı bilə bir söz var idi, bir şey olanda deyirdi ki, Rasim, gəl əyrə oturaq, düz danışaq. İndi biz gəlin əyrə oturaq, düz danışaq. Təbii ki, Rusiyanın Azərbaycanda da ümumiyyətlə Cənubi Qafqazda, Qafqaz edirlər əvvəl, Cənubi Qafqazda öz maraqları var, ciddi maraqları. Amerikanda var, Avropanın maraqları var. Bu maraqlar nəydən ibarətdir? Bu region, xırda balaca bir region, üç qitənin, necə deyirlər, ortasında yadır. Yəni, yollar qitələrə, Asiya, Avropaya, Rusiya buradan keçir və indi də aktuallaşmış yaxın şərq regionuna. Yəni, bu çox vacib bir strateji bir yerdir. Təbii ki, güc super dirjavaları arasında buna görə burada rəqabət gedir, siyasi rəqabət gedir. Rusiyada tarixən burada olub. Son demək olar ki, 150 il Rusiyanın nəzarəti altında qalan bu regiondur. Təbii ki, o çəkilmə bilmir. Çəkilsə, deməli, sabah, bir gün Cənubi Qafqazdan Rusiya çəkiləcək, sabah məcbur olacaq Şimali Qafqazdan çəkilsin. Belədir vəziyyətdə Rusiya bir növ imperiya quruluşuna bənziyir Rusiyanın özü. Yəni, burada Tatarlar, böyük regionlar var ki, qeyri-Rus milləti yaşayan regionlar. Yəni, onlar da, onların da millətçiləri var, onların da fikrindən keçir, bax, bizim kimi müstəqil olsunlar və s. Belə fikirlər hər yerdə var da. Bunun nəticədə Rusiya ikinci parçalanmaya uğraya bilər, əgər, deyirlər, belə bir çağırışın qarşısından qaçsa. Burada belə bir şey var. Yəni, indi bəli, biz deyə bilərik ki, bizim Rusiyada nə işimiz var, özləri bilərlər, çağırsın, neyinlər, eləsinlər. Ancaq həqiqət bundan ibarətdir. Çünki məsələni belə qoyanda, biz də onda, Rusiyada onda məsələni belə qoyuruq ki, yaxşı, mən buradan çağırdım, mən buranın qonşu devlətiyəm. Bəs nətər olur ki, Amerikanın sözü keçir burada, mənim sözüm keçməsin. Amerika bura istər bir öz nəzəri altına keçirsin, mən yox. Əgər mənim haqqım yoxdur, Amerika ahkanın otayında, tembolu yoxdur. Bilirsiniz, bu mübahisələrin məsələləri bir növ, necə deyərlər, siyasətdən kənar olan söhbətlərdir. Əslində, siyasi çərçivəsində hər şey aydındır. Azərbaycan uğrayıb aqresiyaya, Ermənistan istəyir Azərbaycan ərazisini götürsün. Təkcə Azərbaycanın yox, Türkiyədə elə iradları var. Gürcüstana da heylə iradları var. Hələ Rusiyanın özünə də heylə iradı var. Gedin kart xəritələyə baxın. Kırım ermənilər deyilir ki, bizim ərazimizdir. Şimali Qafqazın regionlarının kizləri zadı deyirlər ki, bizimdir. Oxuyun, deyil, Maysey Araratkin kitabını orada olub. Məşhur dindar insandır, ermənidir. O da yazır ki, küzlər, bu da hamısı ermənilərin yaşayan yerlərdir, bu ermənilərin torpaqlarıdır və s. Yəni, ermənilərin belə fikirləri var. Növbə indi Azərbaycanındır.
Əgər bu keçsə, mən heç bir qram da şübhə eləmirəm ki, 5 ildən, 10 ildən sonra Gürcüstan növbəsi gələcək. Deyəm, bu ilə Gürcüstan özü görürsünüz nə vəziyyətdədir. Və xarici qüvvələri isə belə, necə deyərlər, xalqdan, belə dövlətdən öz məraqlarına istifadə edirlər. Bir gün Azərbaycanı verdilər bana, sabah Gürcüstanı, bir gün də Türkiyəni verdilər. Çünki əsas iradları, ərazi iradları Ermənistanı, Türkiyə ilə bağlıdır. Bunu da hamı bilir. Başlayacaq, əgər qüvvətlənsə belə Ermənistan, sabah Türkiyənin növbəsi gələ çıxar və sözsüz ki, bu, necə deyərlər, ümum dünya müharibəsini qıcıqlandırır və yaxınlaşdıra bilər. Sizcə Ermənistanı qüvvətləndirmək daha çox hansı dövlətə lazımdır? Çünki bu baş verən əməliyyatlarda beynəlxalq birliyin münasibəti bir mənalı olmadı. Məsələn, Amerika Birləşmiş Ştatlarına bu hadisələrə münasibətini necə dəyərləndirərdiniz? Mən müəyyən dərəcə pozitiv qiymətləndirirəm Amerikanın da, Avropanın da, Moskvanın özündə. O mənada ki, ilk dəfədir bu dövlətlər, hansılardan ki, aslıdır ümumiyyətlə bu konfliktin başa çatmasını ya yox, ilk dəfə onlar açıq-aşkar dedilər ki, işğal olunmuş 7 rayon Qarabağda deyil, Qarabağın xaricindədir, tam Azərbaycan ərazisidir. Bu ərazilər işğal olunub Ermənistan tərəfindən və Qarabağ məsələsi Qarabağdakı Azərbaycanın keçmiş avtonomiyasıdır. Bu da Azərbaycanın tərkibində olan regiondur. Biz də bunu bunu necə deyirlər, BMT-də, diskussiyalarda vaxtaşırı, ha vaxtsa səslənib bu fikirlər. Ancaq mən heç bir Rus siyasətçisindən, Amerika siyasətçisindən, yaxud qərbçindən eşitməmişdim ki, bu mənada, yəni Azərbaycanın haqlığını belə etiraf etsin. İlk dəfədir. Bu da təsadüfi deyil. Niyə görə? Ona görə ki, birdən-birə Amerika Azərbaycanı sevdi, istədi, vuruldu Azərbaycana. Elə deyil. Səbəb odur ki, Amerika istəyir Azərbaycanı öz nəzəriyyəti altında keçirsin. Və selam şüt, tamam. Öz mövqeyini burada bərkitsin. Eyni şey də Rus istəyir. Eyni şey də Avropalılar istəyir. Çünki Avropanın yanacaq problemi bilavasitə Azərbaycandan, İranla, Rusiyadan bağlıdır. Əgər sabah burada böyük müharibə baş verirsə, niyə görə onlar dayandırlar bunu? Yəni, bütün bu, bir gün Ermənistan hücum edir, bombardıma edir, hansısa kəndləri, hansısa şəhəri. Sabah görəcək ki, vəziyyəti pisdir, götür bir dənə hələ qazaprovodları da bombardıma edir. Avropada qalar, yanacaqsız. Ona görə, bu da böyük bir problemdir, bu da bir strateji əhəmiyyəti daşıyan bir problemdir. Bunu da biz gələk nəzərə alaq. Bəli, bunun nəticəsində Azərbaycan qalıb belə bir çıxılmaz vəziyyətdə, təhlükə vəziyyətində və s. Onun inkişafı böyük zərbə vurulur. Bu, reallıqdır. Bunu gələk etiraf edək və deyək ki, siz deyirsiniz ki, ay Avropalılar, siz deyirsiniz ki, yanacağı vaxtı-vaxtına gəlsin sizə, oturdurun Ermənistan yerində də və onlar da başa düşürlər belə şeyləri. Yəni, başa düşmək məcburiyyətindədirlər, belə deyərdim mən. Mən sıra gün bir yoldaşla danışırdım bu barədə, xarici ekspertlərdən birisindən, tanımış adam vardı. Dedi, bilirsən, bir şey də var, Rusdur, Rusiyalı. Bu ermənilər davranı hamını yığıb edib. Yəni, ermənilərin problemindən artıq yorğunçuluq biz hiss edirik müxtəlif paytaxtlarda, müxtəlif siyasi qüvvələr arasında. Yəni, buna nə qədər axı siz bunları güzəşli getmək olar, nə qədər bunları şey eləmək, bunların heç belə tələbləri tükənmir. Belə xalqdır da bu. Sizcə indi Rusiya... Bunu ermənilər özləri də başa düşüblər. Rusiya Ermənistanın arxasından çəkiləcək mi növbəti bir münaqişə başlasa?
Rusiyanın ixtiyarı yoxdur Ermənistanın arxasına çəkilsin. Çünki Rusiyanın Ermənistan ODKB-nin bu təşkilatın, təhlükəsiz təşkilatın üzvləri müttəfiqdirlər və üzvləridirlər və bunu da onlardan gözləmək olmaz. Ancaq Rusiya Ermənistanın yerinə otuzdura bilər və bu məqamda mənim zəndimcə Sarkisyan həmişəki kimi xoş, məramlı söhbətlər Moskvadan eşitməyib. Mənim zəndimə gəlir ki, bu informasiya kimi deyim sizə, bu mənim düşüncələrimdir. Moskvada artıq Ermənistana xəbərdarlıq edir ki, bunun axırı pis olacaq. Nəinki Azərbaycan, onun özlərinə də. Belə bir hal-ruhiyyə var. Mən bunu hiss edirəm Rusiya jurnalistlərin reaksiyasında da. Mən deyirəm sizə də, 89-cu ildə mənə çağırdılar Liviyadan. 88-də də mən Beyrutda söhbət edirdim, burada hadisələr, Sumqayıt hadisələr başlayanda. Mən onda çox belə Moskva jurnalistləri çox belə agresiv münasibət görürdüm. Bu halda ki, mən heç vaxt gözümü açmışam, görmüşəm ki, Ruslar həmişə bizim yanımıza keçiblər, həmişə bizlə xoş olublar filan, belə də, mən çox yaxın olmuşam Ruslarla. Belə bir şey görməmişdim. Bu çox belə qəzəbləndirdi belə bir dönüş onların rəyində. Və ona görə də indiki belə bir, Rusiya mətbuatında Dirqaçov misal üçün belə bir məqələ yazdı, sonra bir xanım var, o da məqələ yazdı ki, bu ermənilər axı çox belə qudurublar, bunlar nə istəyirlər, başa, ümumiyyətlə. Onlar deyəsən, istəyirlər ki, biz onların yerini geri Azərbaycanla dava eləyək, müharibə aparaq. Yoxsa onlar istəyirlər ki, biz onların sözündən oturab duraq. Bunlar necə millətlər? Belə-belə yazılar var Rusiya mətbuatında. Bu da onu göstərir ki, artıq mən deyən kimi, ermənilər də ermənilərdən hamı başlayır bezməyə. Bu məsələnin də ki, necə deyir, vaxtı, həll olan vaxtı çatır. Mən belə qiymətləndirəm. Apreldəki hərbi əməliyyatlardan bir qədər əvvəl Rusiya Dağlıq Qarabağ münaqişəsində məsuliyyəti tərəflərin üzərinə qoymuşdu. Prezidentin mətbuat katibi bildirmişdi ki, bu münaqişənin həlli Azərbaycana və Ermənistandan asılıdır. Sizcə indi münaqişə alovlanarsa, hərbi əməliyyatlar kəskinləşərsə, başlayarsa, Rusiya kənardan baxacaq mı proseslərə? Yəni, dediyi kimi eləyəcək mi? Mənə elə gəlir ki, başlansa, təbii ki, mən bu suala cavab verdim. Dedim ki, onlar müttəfiqdirlər, o kömək göstərməlidir. Yəni, o onun təhlükəsizliyini qorumalıdır. Azərbaycanın torpaqlarında mı? Yox, Ermənistanın. Hərbi əməliyyatlar Azərbaycanın torpaqlarında gəlir. O şey eləmir. Bir gün Azərbaycanın torpaqlarına dava gəlir, sabah Ermənistanın torpaqlarına keçə bilər, Qarabağa keçə bilər. Bu da söz verir. Qarabağ da Ermənistanın deyil. O deyil. Ancaq bunu da Rusiya qəbul eləyib. Ancaq ona baxmayaraq, orada Ermənistanın qoşunları vuruşur axı. De-facto var, de-yuri var. De-facto Qarabağ artıq haradasa 30 ilə yaxındır ki, Ermənistanın əyağının altındadır. Və təbii ki, bunlar siz dediklərimiz Rusiyanı qoyur çox belə çətin vəziyyətə. Ondan başqa da müxtəlif şeylər var bu məsələdə. Yəni, ODKB-nin üzvləri olan Qazaxıstan heç də ermənilərin sözünə oturan deyil. Onlar da öz etirazlarını bildirlər. Belarusiya da öz etirazını bildirdi. Söhbət bundan gedir. Söhbət daha çox Rusiyanın münasibətindən gedir. Rusiya bu şeyə necə münasibətləşəcək? Bunun qarşısında olan Rusiya çox böyük çətinliklər də rastlaşır və mənə gəlir ki, onun üçün o qədər də asan olmayacaq bilavasitə, açıq-aşkar ermənilər kömək eləsin. Rusiyanın siyasəti ondan ibarət olacaq ki, belə vəziyyətdə ki, Ermənistanın təhlükəsizliyini zərər gəlməsin və Ermənistanı saxlasın öz sərhədlərində və danışıqla bu stabilliyi müxtəlif qüvvədən şey eləsin. Rusiya bilavasitə zənnimcə Ermənistana köbək eləyə bilməyəcək. Bilməyəcək. Xeyr. Çünki bunun davamı var. Əgər belə olsa, deməli, məsələyə, hadisələr Türkiyədə
qoşula bilər. Türkiyə də qoşulsa bu Rusiya üçün çox belə necə olar? Hər demək olar ki, qərbdə onun Ukrayna ilə problemləri var. Hələ Pribaltikanı mən götürüb qoyuram qırağa. Qərbdə Ukrayna dava vəziyyətindədir faktiki olaraq. Suriyada yeni bir problem. İndi də Qafqazın özündə güclə saxlanılan sabitlik. İndi də Cənubi Qafqazda bir dənə cəhbə açsın özü üçün. Bunu nə ruslar qəbul edə bilməzlər. Əksər bir xalq kimi. Bunu nə Rusiya siyasətçiləri qəbul edə bilməzlər. Bunu da heç zənnimcə Putin özü də istəməz belə bir yola düşsün. Çünki Rusiyanın bilavasitə iqtisadiyyatı, hərbi imkanları tükənir belə vəziyyətdə. 4 dənə müharibə aparmaq olar. Əsəri onu özünə eləyə bilmir. Amma Rasim bəy, Rusiyan qoşunlarının Dağlıq Qarabağa yeridilməsi məsələsi də müzakirə olunur. Bəs bu dənə bəli, nə dərəcədə? Bəli, bu tərəflərin razılaşması bir sülhməramlı bir qüvvələr kimi ondan istifadə oluna bilər. Bu təzə məsələ deyil. Onu elə o vaxtlar da Rusiyaya təklif eləyirdi. Ancaq təəssüflər olsun ki, bizim şanlı müxalif qüvvələrimiz, siyasətçilərimiz buna etiraz edilər. Biri dedi ki, mən gedib Şuşada təpəmə güllə vuracağım. O birisi dedi ki, mən bu saat gedirəm, maşını göndərəm, bir samasval erməni başı gətirəcəm və s. və s. Bunun nəticəsində Ruslar deyir ki, nə var, siz eləyin, məni çəkildi durdu qırağa. Yəni, onda Rusiyanın da bir vəziyyəti yox idi ki, belə aktiv kömək eləsin. İndi isə başqa Rusiyadır. Rusiyanın vəziyyət çox belə, necə deyim, yeni bir kontinental qüvvəyə çevrilir. Mən deməzdim ki, o Amerikan bərabər qüvvədir. Ancaq müxtəlif məsələlərdə bərabərlik də var, paritetlik də var. Nüvə məsələsində paritetlik var. Amerikanın, Avropanın. Yəni, hər şeydən də başqa Rusiya, Avropa üçün, hələ həmən o İran üçün, həmən o Türkiyə üçün böyük bir tükənməz bazardır. Bu bazarı da kim ələ keçirdi, o olacaq. Bütün qırğın da onda Sovet İttifaqının bu bazar üstündə idi. Ki, SSR adadan götürülsün, Rusiyanı bölüşdürək, kimət nə çatı götürək, gül kimi yəyəlim, onun qızılı da var, nefti də var, qazı da var, hər şeylər. Özləri də ki, bundan istifadə edə bilmirlər. Söhbət bundan gedirdi. İndi isə mənə elə gəlir ki, vəziyyət dəyişilir və Putin komandası, onlar millətçi komandasıdır, Rus millətçi komandasıdır. Onlar heç vaxt razılaşmazlar ki, Rusiyanı çevirsinlər bir üç hesablı, iki hesablı bir ölkəyə, bir Kirgizə kimi, mən nə bilim, belə bir xırda bir ölkəyə kimi. Onlar Rusiyanı istəyirlər, görsünlər qüvvətli bir cırcava kimi, həmişəki kimi və buna da nail olurlar hələ ki. Və belə bir məqsədi də heç bir, ancaq Piyanska, Yeltsin kimi Piyanska qurban verə bilərdi ermənilərin xətrinə. Putin bunu eləməyəcək. Mən bunu qol çəkə bilərəm ki, heç bax qurban gətirə bilmək nə var, ermənilər istəyirlər ki, onlar Qarabağ alsınlar, ya Azərbaycan alsınlar. Ona görə də Rusiya girişsin böyük bir dünya müharibəsinə və bütün taleyini, 150 milyonluq xalqın taleyini qurban gətirsinlər. Bu, bir xadim deyil ki. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Buyurun. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız politoloq Rasim Ağayev idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.